Kəhraba nəsli kəsilmiş bir şam ağacının qətranıdır. Gözəl görünüşü ilə yanaşı tibbi əhəmiyyəti də olan kəhraba daşının boğaz infeksiyalarında, habelə zob xəstəliyinin müalicəsində faydası var. Bu fikirləri tez-tez yaşlı nəslin nümayəndələrinin dilindən dəyişdiririk. Lənkəranın aşağı növədi kənd sakini 77 yaşlı Zübeydə Nəcəfova da elə uzun illərdir ki, bu məqsədlə kəhraba daşından istifadə edir. Zob var idi mənim boğazımda. Bakıdan baxdılar mənə. Profesor baxdı, dedi, aparis eləyə otum, yox qoymaram. Onam gedib, məsələn, düşür kəndi, bundan, ondan soruşur. O yaxşı adamlardan, qədimi adamlardan kimdən olub, onlardan bir dənə yığıb, bunları mən üçün gətirdi, saldı mənim boynuma. Zübeydə nənə deyir ki, kəhraba daşını boyuna elə-belə salmaq olmaz, o boynun divarına yapışmalıdır. O yapışsın bura. Ha, o deyir ki, yəni o onu üdür də. Bu kəhraba uzun bir üdür. Ha, yavaş-yavaş, yaxşı olursan da. Ağbirçək bildirir ki, kəhraba daşının müxtəlif növləri var. Özündə olan kəhraba isə təbiidir və o bu daşı zob xəstəliyi ilə bağlı ondan istəyənlərə də verir. Bu da xalis kəhrabadır, hacdan gətiriblər. Necə nəfərə vermişəm, belə zob olanlara salıblar boynuna. Bir il, iki il saxlayıblar, veriblər mənə. Mən də bunu yadigar kimi saxlamışam. Qızıl zinət əşyalarının satıldığı mağazalardaysa, süniləri olsa da təbii kəhraba daşına rast gəlinmir. Ona görə də kəhrabanın müalicəvi hikmətinə inanan insanlar soraqlaşaraq Zübeydə nənə kimi insanları tapır və həmin daşı əldə edirlər. Gülbən Hüseynli, Dürdanə Məlikova, Elviz Nəsirli, Lənkəran.